Bugün Milli Şura ve Müsavat Partiyasının fəalı Tofiq Yağqublunun Ali Məhkəmədə Bakı Apellyasiya Məhkəməsi qərarından verdiği kasasiya şikayətinə baxılıb. Tofiq Yağqublunun vəkili Elçin Sadıqovun kasasiya şikayətini yazdığı zaman Avropa İnsan Hakları Məhkəməsinin bir qərarına verdiği istinadın materialları ingilis dilində olduğuna görə Ali Məhkəmə kasasiya şikayətinin baxılmasının mümkünlüyü qərarının verilməsi üçün Bakı Apellyasiya Məhkəməsinə geri göndərib. Deməli 2020-ci il martın 22-sində hakimiyyət mənə qarşı bir tərbiyəsiz, əxlaqsız oyun qurdu. Güya ki, mən Bakının 8-ci kilometr qəsəbəsində ki, bazarda iki şəxsə qarşı, ər-arvada qarşı xuliqanlıq hərəkətinə yol vermişəm. Qondarma, tərbiyəsiz, əxlaqsız bir işidir. Mənə qarşı cinayətdir. Təbii ki, bu sifariş şəxsən İlham Əliyevin özündən gəlmişdir və onun daxili işlər orqanında bu işi çox urvasız şəkildə yerinə yetirmişlər. Biz məhkəmədə ifşa elədik ki, bu qondarmadır, gülüncdür və deyilən cinayət baş vermir. Amma yenə deyirəm, məhkəmədə daxili işlər orqanlarda hakimiyyətin sifarişi əsasında işlədilər. Və məni məhkum elədilər, deməli Nizami rayon məhkəməsi məni 4 il, 6 ay azadlıqdan məhrum elədi. Biz həmin qərardan Bakı Apellyasiya Məhkəməsinə şikayət elədik. Bakı Apellyasiya Məhkəməsi bizim şikayətə baxdı və həmin ilk məhkəmə instansiyasının hökmündən cəmi 3 ay çıxaraq məni 4 il, 3 ay, onun da 2 il, 9 ay sınaq müddəti olmaqla şərti azadlıqdan məhrum etmə cəzasına məhkum elədi. Biz həmin hökmdən kasasiya şikayəti verdik. Vəkil Elçin Sadıqov, Neymət Kərimli və Adil Layıç və təxminən bir ilə yaxınlaşır da keçən ilin iyun ayında bu şikayət verilmişdi, kasasiya şikayəti. Yalnız bugün baxış təyin edildi. Məhkəmə icrası başlayan kimi bizim vəkil Adil Layıç etiraz elədi məhkəmə heyətinə. Çünki hakimlərdən biri Şahin Yusifov bizim, daha doğrusu mənim vəkilim Agil Layıç haqqında çox əsassız, böhtan xarakterli vəkillər kollegiyasına şikayət eləmişdi, ona böhtan atmışdı və buna görə də Agil Layıç vəsatət qaldırdı ki, müdafiəçilərdən birinə böhtan xarakterli şikayət etmiş adam bu işin bu prosesdə iştirak eləməsi doğru deyil, ola bilməz. Bu hakimlər kollegiyasında oturubdu və baxın, vəkilə qərəzli olan şəxsin hakimin bu işə baxması doğru olmaz. Vəsatət rədd edildi, amma məlum oldu ki, Elçin Sadıqov kasasiya şikayətinə yazanda orada Avropa İnsan Hakları Məhkəməsinin bir qərarına isnad edib. Həmin qərar da ondan ibarətdir ki, konvensiyanın hansısa maddələri pozulubdur və həmin işdə deməli Qiyas İbrahimovun Azərbaycana qarşı işinlə bağlı olan materiallardan istifadə edilmişdi və həmin materiallar da ingiliscə yazılmışdı. Və vəkil də izah elədi ki, nə Azərbaycan Ali Məhkəməsinin qərarlarında, nə digər yerlərdə bu qərarlar tərcümə olunmuyor. Ancaq ingilis variantı var, o cürdə təqdim edildi. Məhkəmə məşvərət elədi və qərar aldı ki, bu şəkildə bu kasasiya şikayətinə baxıla bilməz və həmin şikayəti yenidən Bakı Apellyasiya Məhkəməsinə göndərdi ki, Bakı Apellyasiya Məhkəməsi bu işin baxılmasının mümkünlüyü haqqında qərar versin. Ya özü həmin o ingiliscə olan bəndləri tərcümə eləsin, təqdim eləsin və ya bu şəkildə baxıla biləcəyi, bilməyəcəyi haqqında qərar versin. Bax belə, indi həmin iş göndəriləcək Apellyasiya Məhkəməsinə və gözləyəcək növbəti məhkəmə prosesinə vaxt təyin edəcək.